Ermənistan rəsmilərinin və bəzi ictimaiyyət nümayəndələrinin kapitulyasiyadan sonra verdikləri bəzi sərsəm bəyanatlar və söylədikləri fikirlər gülünç doğurur. Belə ki, Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan bəyan edib ki, Şuşa ermənilərin mədəniyyət mərkəzidir. Azərbaycanın əzəli, tarixi, mədəniyyət ocağı olan Şuşa şəhəri ilə bağlı erməni rəsmilərinin hansısa bir fikir səsləndirməsi heç bir məcraya sığmır. Şuşa şəhərinin təməli qoyulduğu 18-ci əsrdə də Qarabağda, ümumiyyətlə Qafqazda ermənilərin heç bir izinə rast gəlinmir. Şuşanın tarixi ermənilərin Qafqaza gəlməsindən daha qədimdir. Bunu real açıqlamasında Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev bildirdi. Təbii ki, buna görə də biz həmin o sərsəm bəyanatları pisliyirik, qınıyırıq. Təbii ki, əgər bu şəhər, bu Qarabağın ümumiyyətlə Azərbaycanın ən döyünən ürəyi olan Qarabağ Şuşada ermənilər həmin yeri özlərininki hesab etsəydilər, orada olan abidələrimizi dağıtmazdılar. Məscidləri, kilsələri, digər məbədləri məhv etməzdilər. Tək elə Molla Pənah Vaqifin məqbərəsini Cənab Prezident getdi, ziyarət etdi. Orada olan vəziyyəti gördük və Qarabağ xanının vəziri olan şəxsin məqbərəsini, digər məscidləri, Üzeyir bəyin evini, Xan Şuşinskinin evini, məşhur Bülbülün evini nə günə salıblar. Əgər bunlar erməni şəhəri olsaydı, ermənilər onu özlərininki kimi diya etsəydilər, onda nəyə görə oranı dağıdırdılar? Yəni bu qədər gülünc doğuran, bu qədər heç bir məntiqi olmayan, ümumiyyətlə yəni xəstə təxəyyülə malik Ermənistan rəsmilərinin yalnız beyninə, ağlına gələ bilərdi belə bir mənasız və heç bir əsası olmayan bəyanatlar. Ümumiyyətlə, kapitulyasiyadan sonra erməni rəsmilərindən, Ermənistan tərəfindən səsləndirən heç bir bəyanat olsun, hansısa fikir olsun, heç bir əhəmiyyəti yoxdur. Onlar hamısı bir kağız parçasından artıq bir şey deyildir və bütün dünyada artıq Azərbaycan Respublikasının ordusunu, onun Ali Baş Komandanının və şəhidlərimizin qanı ilə torpaqlarımızın azad edildiyinin şahidi oldu və bundan sonra heç kim bizim torpaqlarımıza göz dikə bilməz. Prezident İlham Əliyev Şuşaya səfəri zamanı da Azərbaycanın oradakı tarixi abidələrinə baş çəkdi və onların vəziyyətini bütün dünyaya göstərdi. Bugün Şuşa işğaldan azad olunandan sonra Şuşanın bərpa edilməsi, bütün tarixi binaların bərpa edilməsi prosesinə start verilib. Şuşanı erməniləşdirmə cəhdlərinə son qoyulub. 30 il bunlar çalışırdılar ki, Şuşanı erməniləşdirsinlər. Nail ola bilmirlər. Bu bunlar üçün yad şəhərdir. Öz şəhəri saysaydılar, bugünə qoymazdılar. Şuşaya əsl sahibləri qayıdıb, biz qayıtmışıq. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev bildirdi ki, Ara Ayvazyan bu vandalizmə görə xəcalət çəkmək, üzrxahlıq etmək əvəzinə sərsəm açıqlamalar verir. Şuşa ermənilərin mədəniyyət mərkəzi deyil, erməni vandalizminin nümunəsidir.